Mələk xanım, hər vaxtınız xeyir olsun. Necəsiniz? Bizim Respublikamızın xalq artisti, çox görkəmli sənətkarımız Mələk xanım Məyibova bizimlə canlı bağlantıdadır. Mələk xanım, dünən biz telefonla danışanda siz kövrəldiniz, ağladınız və mənə dedi ki, deyəcəm bunu, dedi ki, mən neyiniyim, mən nətər eləyim ki, mən yanlarında olum bu insanların, mən həmişə oxumuşam, ürəklərini şad eləmişəm, amma bugün çabalayıram, elə bilirəm, qəfəsdə bir quşam, bağrım çatlayır, mən neyiniyə bilərəm və bugün məhz bu 30 ailəyə gələn yardımı Mələk xanım Əyubova göndəribdir, mən buradan təşəkkürümü və alqışlarımı sizə göndərirəm. Buyurun, eşidirik sizi, Mələk xanım. Mən salamlayıram sizi, dəyərli. Orada əyləşən bizim dostlarımızı, mən dostlarımız deyirəm. Çünki bizim də oradan həkimlərimiz, orada olan həkimlərimiz insanlara həmişə fədakarcasına xidmət edən, orada olmayan bizim fədakar həkimlərimizi, insanlarımızı hamısını salamlayıram. Valla bu kiçicik bir işdir. Bundan heç kim nə fəxr eləmir, nə qürrələnmir. Sadəcə olaraq biz də haradasa bir balaca əgər nəyəsə kömək eləyə biliriksə, öz kiçicik bir yəni işte bu, bunu böyütmürük. Amma biraz onunla təsəllik tapırıq ki, haradasa bizim də bir köməyimiz dəyilsin. Bayaq xanım dedi ki, yəni biz doğrudan iş adamı deyilik. Belə, amma olsun ki, amma xalqın bir evladıyıq. Biz hərəmiz, mən şəxsən bir sənət adam olaraq həmişə sənətimlə xalqımın yanındayım. Amma belə bir zamanda zav, baxdıq efirdə, Allah sənin kimi oğulları alıb can sağlığı versin. Minnətdaram əzizim. Bilirsən, hamı indi evində oturub rəyət edir bu qanunlara. Gigiyenası ilə, nə bilim, özünü qoruyur, ailəsini qoruyur. Amma sən hər gün efirdə, bu yenə tərif deyilir, sən çox düzgün deyirsən hərdən ki, biz özümüzü tərifləmək üçün çıxmamışıq. Bu tərif deyilir, bunu demək lazımdır. Yəni, sən öz canınla, öz bilirsən, oturmuşsan orada, həm insanlara yardım eləmək istəyirsən, həm bilmirsən, bu məlumatlandırırsan, insanları çağırırsan ki, özünüzü qoruyun, bu nəfəs gedir, gedir, canın gedir. Amma biz də sənə dəstək olmalıyıq, biz sənə dəstək olmalıyıq, biz bunu yəni səmimi deyirəm. Minnətdaram əzizim, bilirəm, mən dünən sizlə söhbət eləyəndə də və Mələk xanım yeganə insanlardandır ki, mənim tanıdığım sənət aləmində həqiqətən də üzündə nə varsa içində də o var, içində nə varsa simasında da odur və dilində də odur. Mən təşəkkür edirəm, amma mən istəyərəm ki, bir qəşəng avazınızı eşidək. Bilirəm, qəhərlənmisiniz, çətindir, amma bu dönəmlərdə sizin səsiniz... Nə ürəyinizdən gəlir? Hə, vaxtınız da deyəsən, biraz az qalıb, evi yoxdur, bir balaca seyyah oxuyarım, balaca kiçicik. Buyur, buyur. Dəm tutur. Ey, tabibim. Hə, köməkləm. Ey, tabibim, daha yox dərdə dəmamın neyliyim. O tutub yanmada yıxır ya, bir də canım neyliyim. Gecə ta süphədə, ah, fəlan etmədə, dayanıb dövdəylər, nəqdə qanım, ey, tatmıram. Kim səbəbi nə fəlad əkədə, hamını zar edir, ah fəladın eyliyim. Axırda bir deyil, Sabirdən deyim ki, Sabira, ümidi vəsli ilə qəm hicranadır, hansı bir müşküldür ki, Səbr ilə asan olmaz. Doğru. Bravo. Təşəkkür.
Teşekkür ederim. Teşekkür ederim Melek Hanım. Çok sağ olun bizimle canlı bağlantıda ve bu 30 aileye payını gönderen Melek Hanım Eyyubova, Respublikamızın halk artisti, büyük sənətkarımız. Eşk olsun size.